Ermeni tuneli. Eyvah! Kapsın bağla görün bunu. Bağlanmır ha. Təqi. Bir nəfərin başını çıldırır mı bağla? Eyvah, zört görün o darvazanı. E yaxşı da yoxdur. Tünel otaqları. Təsəvvür elə, tunelda otaqları. Otaq. Görün, bu oğraş ermənilər buradan nələr qayıb. Təsəvvür elə, buradan üzə çıxırsan. Yəkəndən yuxarı. Bura bunun ikinci mərtəbəsidir. Mərtəbəsi kişilər. Təsəvvür elə, ikinci mərtəbədə otaqlar. Görün nələr qurublar bunlar. Nədir o? Şkaflar. Tezden üzü böyle gelir. Şimdi çıkırıq üçüncü mertebeye. Üçüncü mertebe Sengere gelen tuneller. Yavuz bura nasılsan? Aşk göreyim. Demek. Bu da tünelin içine gelen fikir benim. Tunel. Pləkənlərdir qalxır dağın başına. Bunu. Bu qapını da açırsan. Təsəvvür elə. Sən yerdən çölə. Bağladın qapı. Sonra bu kapıyı buradan açıp o bir sengere çıkırsan. Təsəvvür elə, bak geldin çıktın bura. Buna. Buradan sağ, sol. Her taraf. Bütün yerler kalır ayak altında. Görün bunlar burada. Neler garip. Eyvaz gel görün bura. Bu da bizim Eyvaz'ı var. Başlayın. Bakın kazanımız. Hala o tarafından var.